Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərim. Bugün sizə Abşeron rayon Masazır qəsəbəsində belə bir 3 otaqlı həyət evimizlə tanış edirəm. Baxın, evimizin həyət yanı sahəsini göstərim. Həyətin tam eti vurulub, kommunalları qazda, suda, işıqda, mərkəzi kanalizasiya sistemidir. Evimizin isidilməsi kombi sistemidir, sənədi birbaşa qubcadır, notarial qaydada alqı-sat gedən sənədimiz var. Həyətin, baxın, tam eti vurulub, tam döşənilib. Evimiz 5 daş kürsü üzərindədir. Kommunalları haqqında məlumat verin. Baxın, su xəttini göstərim sizə. Su çəkilib, tam hazır. Evimizin giriş qapısı, qeyd edim ki, avtobus dayanacağının 150 metr aralıqda yerləşir. 3 otaqdan ibarətdir. Evimizin qiyməti 43 min manatla satışa çıxarılıb. Təbii ki, real alıcılarımıza endirim də olunacaq. Baxın, giriş qapısından içəri daxil olduq. Hə? Belə bir dəhliz qarşılayır bizi. Ümumi məlumatı verim. Mətbəx, qonaq otağı, yataq otağı, yataq otağı, sanitar qovşaq. Keçək sizi birinci. Baxın, mətbəxlə tanış edirəm. Belə bir işıqlı mətbəx. Evdə hal-hazırda heç bir otağın işığını yandırmamışam. Çünki günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. Qaz xətti çəkilib, tam hazırdır. Baxın, mətbəximizə. Pəncərənin qarşısı açıq. Heç bir maniyə kəsmir. Bir daha belə göstərim sizə mətbəxi. Və keçək qonaq otağı ilə sizi tanış edim. Həmənki qaydada qonaq otağımızın da pəncərəsinin qarşısı açıq. Kombi xəttləri hər bir otağa çəkilir. Kombinin quraşdırılmağı qalıb. Yataq otaqlarından biri ilə sizi tanış edin. Baxın, yataq otağımız. Yataq otağımızın da pəncərəsinin qarşısı açıq. Heç bir maniyə kəsmir. Otaqlarımızın kvadratı yetər qədər genişdir. Keçək sizi digər yataq otağı ilə tanış edin. Baxın, bu yataq otağımızın da pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. Sanitar qovşaq. Satışda olan evlərimizin demək olar ki, %90%-ində hamam aksesuarları qoyulmur. Amma bu evimizdə, baxın, aksesuarlar da qoyulub, tam hazır. Evimiz 3 otaqdan ibarətdir. Ətraflı məlumat üçün 070-330-90 nömrəmlə əlaqə saxlayıb, daha ətraflı məlumat əldə edə bilərsiniz. Qeyd edim ki, açıqla dediyim qiymətdən, yəni endirim də olunacaq, yəni razılaşma yolu ilə. Buyurun.